Mürsel Tağıoğlu Bədirov 27 oktyabr 1931-ci ildə Dağıstanda anadan olub. O, orta təhsilini Dağıstanda alıb. 1951-ci ildə Azərbaycan Milli Konservatoriyasının vokal şöbəsinə daxil olub. Tələbə vaxtı opera tamaşalarında epizodik rollarda oynayıb. 1956-cı ildə təhsilini başa vuran Mürsel Bədirov opera və balet teatrında solist kimi fəaliyyət göstərib. Mürsel Bədirov teatrda işlədiyi illərdə bir çox tamaşalarda fərqli obrazları canlandırıb. Mürsel Bədirov həmçinin Azərbaycanlı bəstəkarların da yaradıcılığına müraciət etmişdir. O, Üzeyir Bəy Hacıbəyovun Koroğlu, Leyli və Məcnun, Müslüm Bəy Maqamayevin Şah İsmail, Cahangir Cahangirovun Azad, Fikrət Əmirovun Sevil, Ramiz Mustafayevin Vaqif, Süleyman Ələsiyarovun Bahadır və Sona operalarında ifa edib. Opera müğənnisi Mürsel Bədirov 1972-ci ildən etibarən konservatoriyanın vokal kafedrasında çalışıb. Habelə 1992-ci ildə Professor Elmi adını alıb. Mürsel Bədirov 2003-cü il fevral ayının 26-sında Bakı şəhərində vəfat edib. Əməkdə fərqlənməyə görə medalı 9 iyun 1959-cu il, Azərbaycan SSR Əməkdar Artisti Fəxri adı 29 iyun 1964-cü il, Azərbaycan SSR Xalq Artisti Fəxri adı 23 fevral 1979-cu il, Azərbaycan Respublikasının Prezidentin fərdi təqaüdü isə 3 dekabr 2001-ci il.